Sahibə Qafarova Milli Məclisin sədri əməliyyatı olubdu, amma deyiləsi yerdən əməliyyatı olmayıbdı. Biraz sinəsini şişirdibdi, döşlərinin içinə nəsə soxdurubdu. Bir də cinsiyyət orqanından əməliyyatı olubdu Milli Məclisin sədri Türkiyədə. Bundan başqa Adil Əliyev, deməli, dəyərli həmvətənlərim, Milli Məclisə girilmiş Adil Əliyev, bilirsiniz, deputatlara Adil Əliyev Milli Məclisə girəndə görürlər, zvanok cırr ilə, orada prezident aparatının şeydir, Milli Məclisdə prezident mühafizə xidməti durur, bəylərə tabidir o da. Deməli, Adil Əliyev girəndə görür, zıngıl deyir də, saatını çıxardır onu bu terordan sonra, ciddiləşib də, hələ Milli Məclisdə də ciddiləşib hər şey. Deməli, sağdını orasını, burasını çıxardı cibindəki bəzi şeyləri. Görür, yenə də zıngıl deyil. Adil Əliyevin yadına düşür, zıngıl deyən nədir? Deyir, boş verin, dana deyir. Bilirəm də nədir, deyir, boş verin. Nəsə, zəng edir bəylərin birbaşa köməkçisinə, prezident mühafizənlə köməkçisinə. Deyir, ki, mən göbəyimə belə şey taxtırmışam. O zıngıl deyir, uşaqlar da əl çəkmirlər ki, göstərməyin, buraxmırlar da Milli Məclisə. O da təzdən zəng edib ki, buraxın onun cins orqanında bir də göbəyində üzük taxıbdır. Bilirsiniz də, o burnuna taxırlar, qulağına taxırlar, sonra bəzi yerlərə taxırlar, dodağa zada taxırlar, göbəyə taxırlar. Mehriban da göbəyində var onlar. Onun adına nə deyirlər, qoy görüm onun adına nə deyirlər. Deməli, o elə şeylər taxırlar əzizən vətənlərin göbəyinə. Onun adı Pirsing. Həmən o göbəyə taxırlar, nə mora bura taxırlar, o üzük kimi belə, onun adı pirsingdir. Hətta o bəziləri o aşağı cinsi orqanına da onu taxır əzəmədən, bəziləri deyəndə Adil Əliyev taxıbdır. Adil Əliyev sən demə sado mazaxist deymiş və orasına burasına taxdırır. Yəni, bəylərin qarda şey, mavinə deyir ki, yadımdan çıxıb qalıb burada, yadımdan çıxıbdır, qalıb axşam çıxartmamışam, ya sabah çıxartmamışam, qalıbdır. Yəni, təzdən zəng edəyəndən sonra buraxırlar. Adil Əliyev, yadından çıxartmadı, orana taxdığın, göbəyinə taxdığın şeylər yadından çıxartmadı. Ayıb da. Deməli, dəyərli həmvətənlərim, deputatlara silah vermə məsələsi qabardılıbdır son günlər, bilirsiniz ki. Bir məzəli bir söhbət var burada, gəlin onu eləyim. Deputatlara silah verilmək, Ağır Milli Məclisdə çıxıb spiker zat deyib ki, deməli, deputatlara silah verilsin. Yaxşı, paşa usta, verilməkdir, səsə qoyaq, deputatlara silah verilsin. Belə olan vaxtda 2-3 dənə deputatı qoyun qırağa, qanan hamısı deyib ki, silahdan çəkinirik, əlimizdə açılacaq, özümüzü vuracaq, anırı bəri, yəni olmaz. Biz o silahı idarə eləyə bilməyəcəyik. Çünki çox səs gəlik de olmuyor, baxın, köpək uşağın. Nəsə, təzən sahibə Qafarova yenə də deyib ki, Adil Əliyev təklif eləyib, sahibə Qafarova deyib ki, onda gəlin 40 günlük, deputatlara təlim keçək də, silah təlimi keçək, tapança təlimi, atış təlimi keçək, bir 40 gün, 20 gün nə isə, sonra silahları verəkdir. Yenə də razı olmayıblar deputatlar. Özür istəyirəm, biri deyib atanmayacaq, biri deyib öz-özünə partiyar, biri deyib 40-dan sonra örgənən gördümdə çalar, nə bilim nənə. Ağırda Adil Əliyev təşrif edib ki, gəl qaz tapancası, güya tapancıya oxşayan qaz tapancası verək. Rast ki, qorxursunuz Adil Əliyev deyib, onda gəl oyuncaq tapanca verək, yəni qaz tapancası. Uzun sözün qısası, hələ ki, qalıb bu tapanca məsələsi. Bax, belə bir məzəli əhvalat qalıbdır orada, aləm deyib o barədə, indi bilmirlər, nə qarşısınlar, qorxudan da çıxanmırlar. Çölə, çünki köpək uşaq əskərlikdə olmayıbdır ki, bunlar silah atsınlar, silahdan başa çıxsınlar. Gəlin keçək başqa məsələyə. Mən deyim də burada örgədim. Ay, qoyunlar. Ay, deputatlar. Mə eləyən deputatlar. Örgədirəm sizi. Sizin hamınızın şoförünüz yoxdur. Sizin hamınızın köməkçiniz yoxdur. Deyək ki, onsuz da özünüz qoyun kimi şeylərsiniz. Köməkçiləriniz savaddadır. Dax, deyək ki, onların da silahdan başa çıxmır. Xüsusi təyinatlı olmuş. Savaşda iştirak eləmiş, o qədər evdə oturan oğlanlar var, xüsusi təyinatlılarda olan. Onlara özünüzə şofir götürün, çoxunuz petuxsunuz, şofirə verirsiniz. Ya arvadınız şofirə verir.
O çoxunuzun şofer arvadını da özünü de dincəldir. Abi bədbəxt uşağı bəli, xüsusi təyinatların evde oturanları var, yüngül yaralananlar olubdu, ya xidməti başa çatan olub, ya xidmət növünü dəyişən olubdu, xidmət. Yəni el adamlardan götürün özünüzə şofer. Onlara silah da verilə bilər, hər şey de verilə bilər. Keçək burada xəbərlərimizə. Hazırsınız mı? Yallah.